아무한 사람 타는 마드스 맨앤데 나라 태생이 아닙시야 오태대 예래십시 헤 야나케 그새 대일산 치유 쉬마스나 이게딤 비라스단 갈알 아즈 비 이셔 바카이산 바야 구라 비 키시 갈미시디 안 이만 에라디 키 Qalan qız əslində qız deyil, o kişinin xanımıymış. Kişi and içdi ki, o mənim həyat yoldaşımdır, məlahət alay göz. Salam mələküm. Salam. Başınız çox qarışıqmış. Gəldiyimi görmədiniz. Sizə kim lazım idi? Burada bir xanım qalırdı. Bu otaqda. Harada bilmirsiniz? O geç gələcək, iş görüşməsinə gedir. Hə, iş görüşməsinə gedir. Siz onu nəyəsiz ki, bilmək olar. Mən o xanımın əvvəlki həyat yoldaşıyam. Siz səhv edirsiniz. Mən gəldim ki, onunla barışım, bu məni rədd edə. Barışmaq istəyir. İndi də gəlib oturub bu atel üçüncündə, dedim, açarı verərdim, Ve istəyəndə gələr deyəndə. O elə cavan qızdır, təzə nişanlan. Siz nə danışırsınız? O mənim əvvəlki həyat yoldaşımdır. Məlahət ala göz, xuda verdiyəm. O məlahət ala göz deyil. O məlahətdir. Onun adı Günəşdir, Günəş. Heç vaxt ola bilməz. Günəş kimdir? Günəş. Dedi göyə məlahətin 45 yaşı var imiş. Bu qız hara? Bu 45 yaşında qadın xara. Onun 45 yaşı var. Siz nə danışırsınız? O elə cavan qızdır. Heç vaxt ola bilməz. O məlahətdir. Güya məlahət üzü gözünü plastik əməliyyat edir. Gəlib bura. İnana bilmədim mən. Özü də xaricdə plastik əməliyyat keçib. Xaricdən gəmək xaricdən gəlib. Amma onun plastik əməliyyat ehtiyacı yoxdur axı. Onun soyadı nədir? O Günəş Taktaq qızıdır. Mən ilə tapdım da. Hə də, yəqin məlahət də sizin qızınızdır. Yox, nə danışırsınız? Siz onunla nə vaxtdan rəfiqən deyirsiniz? Onunla bir aydı tanışdığımız. Məsələn, burada anlaşılmazlıq var. İstəyirsiniz, özünə zəng edim, öyrənim hər tərəfli, görüm bu nə məsələdir. Heç yerə lazım deyil zəng edəmək. Mənə lazım adamları tapacam, bax, bu sualı verəcəm ona. Bu nə deməkdir? Ya da ki, Gəlin özü ilə bir də danışam. Bəlkə dost tanışından məlahət olmağını gizlədir, ayrı adına yaşayır. Yaxşı, onda sizin vaxtınızı almayın, mən gedim. Onda sizə yaxşıyım. Kişinin sözündən belə çıxdı ki, bunlar güya 5 il bundan qaba ayrılıblar. Qadın da gedib xaricə. Bu bizi aldadır, deyirəm, bəlkə doğrudan məlahətdir. Bəlkə də özü adını deyişib qoyub Günəş. Ay qız, o elə harasıdır. Bu Günəşin də bir nişanlısı var, birdən bu da Günəş olmaz, məlahət olar. Bunu da oğlan eşidər. Vay, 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 gör nə olar? Qiyamət, qiyamət. Hə, yaxşı, yaxşı. Axşam gələndə özü soruşacaqam mən. Görün, bu doğrudan məlahətdir, yoxsa Günəş. Yaxşı, yaxşı, oldu. Sağ ol.